İyunun 20'sinde ABŞ Dövlət Katibi Antony Blinken Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevə növbəti dəfə zəng edib. Dövlət Katibi Ermənistan və Azərbaycanın sülh sazişi istiqamətində davamlı irəliləyişini dəstəklədiyini deyib və gecikmədən sazişin bağlanmasının vacibliyini qeyd edib. Son zamanlar Birləşmiş Ştatların Ermənistan-Azərbaycan münasibətlərində aktivliyi artırması diqqət çəkir. Sanki ABŞ sülh sazişinin bağlanması üçün tərəfləri tələsdirir. Belə rəy yaranır ki, yenidən Vaşinqton masası qurulur, bu dəfə Vaşinqtondan kənarda. Ortaya suallar çıxır, Qafqazda sülhün yaranmasında Amerika səmimidirmi? Rusiya ABŞ-ın sülh prosesində təşəbbüsü ələ almasına sakit yanaşacaqmı? Fransanın təxribatları, gərginlik yaratması fonunda Ağ Evin Qafqaz siyasətinin anlamı nə ola bilər? Mövzu ilə bağlı Global Infoaza qeyd edən Siyasi və Hüquqi Araşdırmalar Mərkəzinin sədri, politolog Xəyal Bəşirov bildirib ki, artıq bu zənglər tez-tez baş tutur. Azərbaycan və Ermənistan arasında sülh sazişinin imzalanması fonunda zənglər edilsə də ABŞ-ın bu addımlarını səmimi hesab etmirəm. Çünki Ermənistana son zamanlarda art-arda səfərlər, iki ölkə arasında əməkdaşlıq sahəsində imzalanan sənədlər, təhlükəsizliyin təmin olunması adı altında atılan addımların, İsveçrədəki sülh sammiti çərçivəsində 100 milyon dollar həcmində yardımın verilməsinin də şahidi oluruq. Əvvəllər bu səfərlər iki ölkəyə də edilirdi. Politologun sözlərinə görə, Prezident İlham Əliyev Antony Blinkenlə telefon danışığında bir çox məsələləri gündəmə gətirib, ATƏT-in Minsk qrupu adlı qeyri-işlək, iflasa uğramış institutun buraxılması ilə bağlı addımın atılmalı olduğunu vurğulayıb. ABŞ həmsədr ölkələrdəndir. Faktiki olaraq Minsk qrupu fəaliyyət göstərmir, onun işinə de jure son qoyulmalıdır. Bu institutun fəaliyyəti ilə bağlı görüntü yaratmaq istəyən qüvvələr əslində keçmiş münaqişənin mövcud olduğunu göstərməyə çalışırlar. Azərbaycan da haqlı olaraq Minsk qrupunun tamamilə dayandırılması mövqeyindən çıxış edir. Sülh təklifi ilə çıxış edən 5 baza prinsipi irəli sürən tərəf Azərbaycandır. Amma Ermənistan sülh təşəbbüsü etdiyini göstərməyə çalışır. Prezident İlham Əliyev bir daha ABŞ dövlət katibinin diqqətinə çatdırıb ki, rəsmi İrəvan daxilində sülhə mani olmaq istəyən qüvvələr var. Bunlardan ən birincisi konstitusiyada, atributlarda Azərbaycan və Türkiyəyə qarşı olan ərazi iddiasıdır. Bu mütləq dəyişdirilməlidir. Xəyal Bəşirov əlavə edir ki, Azərbaycan ABŞ-la zaman-zaman qarşılıqlı şəkildə təhlükəsizlik, enerji məsələləri, insan hüquq və azadlıqları haqqında əməkdaşlıq edib, ABŞ Fransanın atdığı addımlarla bağlı dəqiq mövqe ortaya qoymalıdır. Azərbaycan-Ermənistan münasibətlərinin irəlilədiyi sülh müqaviləsini imzalamaq ərəfəsində olduğu delimitasiya-demarkasiya prosesinin getdiyi zamanda Ermənistanın silahlandırılması sülhün və təhlükəsizliyin pozulmasına hesablanmış addımdır. Azərbaycanın rəsmi mövqeyi də hər zaman bəllidir.